Salam aziz dostlar, hörmətli həmvətənlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, aziz dostlar, həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Aziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə maraqlı, zövqünüzə oxşayacaq, xoşunuza gələcək, dövrümüzə, zamanımızə uyğun, fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və ümid edirəm ki, təqdim etdiyim şeirlər xoşunuza gəlir, bəyənirsiniz. Əziz dostlar, bugün sizlərə yeni nəşr olmuş bəzi əsərlərim haqqında məlumat verməyə çalışacağam. Belə ki, sizlərə təqdim etmək istədiyim ilk əsər xalqımızın ümummilli lideri, Ulu Öndər, dövlətimizin qurucusu Ulu Öndərimiz Heydər Əliyev haqqında yazdığım monoqrafiyadır. Belə ki, 500 səhifədən ibarət olan bu monoqrafiyada Ulu Öndərimizin bütün həyat və yaradıcılığı barədə zəngin məlumat verilir və Ulu Öndər Heydər Əliyevinin öyrənilməsinin əhəmiyyəti və gənc nəslə örnək olacaq mövzular şərh edilmişdir. Kitab deməli İlqar Tağıyev belə adlanır Heydər Əliyev və müasir Azərbaycanda təhsil. Ön görünüşü belədir kitabın və arxa tərəfində isə kitabın deməli yaradıcılığım haqqında qısa məlumat verilir. Kitabda Ulu Öndərimiz haqqında şəkillər də əks olunub, o cümlədən ölkəmizin, dövlətimizin başçısı İlham Əliyevin həyat və yaradıcılığı haqqında da geniş məlumat verilmişdir. Kitab çox zəngin materiallarla doludur. Kitabdan Ulu Öndərimizini öyrənənlər faydalana bilərlər və gənclərimizə kitab haqqında kitabda verilən məlumatlar haqqında geniş ətraflı məlumat əldə etmək şansı, imkanı var. Əziz dostlar, ikinci təqdim edəcəyim əsər biologiya müəllimləri üçün yazdığım dərs vəsaiti, metodik vəsaitlərdir. Bunların arasında Botanikadan Şagirdlərin Müstəqil İşləri adlı kitab. Ən görünüşü belədir, Botanikadan Şagirdlərin Müstəqil İşləri İlqar Tağıyev və arxada yenə yaradıcılığım haqqında məlumat verilmişdir. Kitabdan biologiya müəllimləri istifadə edər, faydalana bilərlər, o cümlədən Ali Məktəb tələbələri, biologiya fakültəsinin tələbələri və yuxarı sinif şagirdləri də faydalana bilərlər. Növbəti təqdim edəcəyim kitab yenə biologiya müəllimləri üçün nəzərdə tutulmuş dərs vəsaitidir və Zoologiyadan Şagirdlərin Müstəqil İşləri adlanır, kitabının görünüşü belədir. Arxa tərəfdə isə yenə yaradıcılığım haqqında məlumat verilir. Kitab 300 səhifədən ibarətdir. Kitabda zoologiya kursunu əhatə edəcək tam müfəssəl, ətraflı, müasir təlim texnologiyalarına uyğun yazılmış əsərdir kitab, deməli. Və bundan yenə Ali Məktəb tələbələri, yuxarı sinif şagirdləri və orta məktəb müəllimləri, xüsusilə gənc müəllimlər daha çox faydalana bilərlər. Növbəti əsərim isə yenə biologiya müəllimləri üçün yazdığım biologiyanın tədrisində fəal interaktiv təlim texnologiyalarına istifadə adlı əsərdir. Əsər 400 səhifədən ibarətdir və bu əsər də yenə biologiya müəllimlərimizə böyük kömək olacaqdır. Ümid edirəm ki, müəllimlər bu kitablardan faydalanacaq və bu nöqtəyi nəzərdən də bu əsərləri çap etdirməyi məsləhət bildim. Növbəti təqdim edəcəyim kitab isə bədii əsərdir. Ədəbiyyat sevərlər, poeziya, şeir sevərlər üçün nəzərdə tutulmuş bir əsərdir. Kitab ön görünüşü belədir. Belə adlanır poeziya işığında. Şair İlqar Unuslu seçilmiş əsərləri və arxa görünüşündə də yenə kitabın deməli şəklin və yaradıcılığım haqqında
kısa məlumat verilir. Kitab nəfis tərtib olunub, çox gözəl və keyfiyyətli çap edilib. Ən son çıxan əsərimdir və içində Əlfəcin də vardır. Və bu əsərdə son 10 il ərzində yazdığı maraqlı şiirlər, qəzəllər, təmsillər öz əksini tapmışdır. Ümid edirəm ki, bu kitablar gənclərimizə çox kömək edəcək, faydalanacaqlar və kitabları əldə etməyi və onlardan faydalanmağı məsləhət bilirəm. Əziz dostlar, dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə növbəti görüşümüzə qədər sağ-salamat, xoşça qalın.